Ərəb dilində əzizlərim iki oxşar kəlam var. Biri qudvədir, biri usva. Yazılanda yazılır qudvətun, usvətun. Amma deyiləndə deyilir qudvə, usva. Bizim dilimizdə bu iki kəlmənin ikisini də tərcümə edəndə nümunə kimi tərcümə edirlər. Məsələn, Əhzab surəsində Allah Teala buyuranda ki, لَقَدْ كَانَ لَكُمْ فِي رَسُولِ اللّٰهِ اُسْوَةٌ حَسَنَةٌ Allah'ın Resulunda sizin üçün usva var, gözəl usvadır, deyirlər ki, gözəl nümunədir, gözəl örnəkdir. Amma yadımızdan çıxmasın ki, hələ nümunə sözünün özünün də məxsus ərəb dilində sözü var, nümuzəc. Nümuniyə deyər ərəb, nümuzəc. Ona görə bu sözlər fərqli-fərqli sözlərdir. Nümunə sözü, qüdvə sözü, usva sözü, bəli, oxşar cəhətləri çoxdur, amma fərqli mənaları var. Nümunə ümumiyyətlə canlı olsun, cansız olsun, məsələdə nümunə, misalda nümunə, nümunə ümumi bir sözdür. Amma qudvə və usvə nədir, əzizlərim? Bunların fərqin bilməkdən ötürü mən sizə bir elə real misal deyirəm. Rəsulullah sallallahu aleyhi və alihi və səlləm bütün bəşəriyyətə qudvədir. Diqqətlə qulaq as. Məsumlarımız bütün bəşəriyyətə qudvədir, amma bütün bəşəriyyətə usvə deyir. Qudvə o deməkdir ki, onda olan gözəlliklər, onda olan kamilliklər, onda olan yaxşı xüsusiyyətlər və gözəl sifətlər var. Bizdən tələb olunur ki, onun ardınca gedək. Ona deyirlər qudvə. Təkrar deyirəm. Bir nəfərin gözəl xüsusiyyəti var, fəzilətli sifəti var, kamillik və gözəllikləri var. Bizdən tələb olunur ki, onun ardınca gedək. Olur qudvə. Amma biz nə vaxtı onun ardınca getdik, o gözəlliklərdən əxz eləmək istədik, olur usva. Fikir verdiniz, fərqi hiss elədiniz. Ona görə Allah Taala bizə buyurur ki, Rəsulullah sizin üçün gözəl usvadır, demir qudvədir. Qudvə sözsüz qudvədir. Amma sizdən tələb olunan, onda olan gözəllikdən ələ gətirin, hasil eləyin. Bu tələb olunur. Bu istənilir. Əgər bu olmasa, sırf qüdvə qalsa, bu ona bənzəyəcək ki, gedmişsən sərgiyə, gözəl tablolara tamaşa edirsən. Çox insanların təəssüflər olsun ki, həyatı budur. Peyğəmbər Səlavatullah gözəldir, İmam gözəldir, Xanım Fatıma-i Zəhra gözəldir, bu əsər gözəldir, hava gözəldir, o insan səxavətlidir, bu insan ömrün elə bundan qutarır. Sən bəs, sən bəs. Yəni, bir insan kimi bizdən tələb olunan nədir? Gözəlin gözəlliklərin sayaq. Gözəlin gözəlliklərinə tamaşa eləyək, yoxsa o gözəllikdən biz də ələ gətirək, hasil eləyək, onun üçün çalışaq. Hansı biridir? Gecə və gündüz danışqınan Peyğəmbər və Ali Peyğəmbərin gözəlliyindən, kamilliyindən, sifətlərindən, xüsusiyyətlərindən, amma əxs eləməyə çalışma, əməl eləməyə çalışma. Onu özvə usvə götürmə, meyyar götürmə, ölçü götürmə. O zaman yenə təkrar deyirəm, bu ona bənzəyir ki, bir gözəl
əsərlərdən ibarət olan sərgiyə səni və məni salıblar. Biz də tamaşa edirik, bu çox gözəl əsərdir, bunun məsələn sahibi filan, rəssam, bunun filan, bunun filan. Hə, bununla ömrümüzü verdik, qutardı getdi. Ona görə əzizlərim, Peyğəmbər və Ali Peyğəmbər və məxsus xanım Fatimə Zəhranın məclisləri olduğuna görə xanım Fatimə bizim üçün qudvə olmaqla bərabər həm də usvədir. O zaman biz nicat taparıq ki, xanım Fatimə Zəhra sallallahu əleyhanın həyat tərzindən öyrənək. Bəli, onların məqamları onsuz da o qədər alidir ki, biz nəinki ora çatmaq, heç onu dərk eləyə bilmirik, idrak eləyə bilmirik. Bu bir dəfəlidir, yəni bir mənalı şəkildə. Peyğəmbər və Ali Peyğəmbərin fəzilətin, məqamin, Allah yanında olan məqamin, mələkut aləmində, ruhlara, yox, o ora bizim ağlımız, idrakımız çatmır. Bu bir mənalıdır. Amma bizə heç vacib olan da budur. Bizə vacib olan odur ki, bu dünyada onların gözəlliklərindən öyrənək, onların əməllərindən öyrənək və onu həyata keçirməyə çalışaq. O cür yaşamağa. Ona görə bir dua var. Allahümmə ədxilni fi kulli xeyrin ədxaltə fihi Muhammədən və alə Muhammədən. Hansı duadadır? Kim deyər, hansı duadadır? Bayram namazının qunutunda əhsən. Bayram namazının qurban bayramı, fitir bayramı. Onun qunutunda. Allahümmə əxricni min kulli su'in əxricdə minhu Muhammədən və alə Muhammed. Ey Allah, məni bütün o pisliklər ki, Peyğəmbər və Ali Peyğəmbər o pisliklərdən xaric olub, məni də onlardan xaric elə. Sonra deyirsən ki, Allahümmə ədxilni və ey Allah, məni o gözəlliklər, o xeyir ki, Peyğəmbər və Ali Peyğəmbərə daxildə aiddir, onları mənim barımda da şamil edin. Bəli, tələb olunan budur, əzizlərim. Onda olur usvə, onda olur onlar bizim üçün meyyar, onda olur onlar bizim üçün örnək. Onda bəli, biz də nicat yolunda oluruz.